Hökumətdən bizə bir xeyir yoxdur. Hökumətə var ki, bizə yoxdur. Ramana qəsəbəsində neft sərvətinin içində yaşamağa bu insanları yoxsulluq vadar edir. Onlar daldalanacaq kimi düzəldib yığışdıqları bu evlərdə indi problemlərlə əsir-yesir qalıblar. Hər gün təmiz hava yerinə ciyərlərinə neft qoxusu çəkən 9-cu mədən sakinləri yaxınlıqdakı neft buruqlarının övladları və öz həyatları üçün təhlükə yaratdığını deyirlər. Günortalar o bayırda durduğumuz yerdə görürük, neftin içi yandı. Uşaqlarımız oynayır orada. Heç burada insan yaşamaz valla. Neçə dəfə uşaqlar o neftin içində az qalıb, əyaqları qalıb, bu buruğun içində. Evin içindən o mazı çıxır, buruq turbaları gedir evin altından. Bir dənə spişka gəlin, bax, bura çəkək, çəkin buranı, bir dənə spişka bıraq, yanır bura. Mən özüm xərçək xəstəliyəm. Mənə icazə vermir doktor belə yaşamaya. Mən imkansız olduğuma görə gəlib burada yaşayıram. Neyim? Məcburam yaşamağa. Mənim o günləri şuamın qılçı orada qaldı, qonşular gücünü oradan qutardı qılçasın. Əyəqi qaldı orada, az qala qırılmışdı. Bax belə olur, şuam nə gündədir. Bura eləyib, bax bura eləyib, həkim aparıram indi. Səhər-səhər uşağa D vitamin əvəzinə buruğun vitaminini yeyilir uşaq. Az malda düşərsiniz. Sakinlər dəfələrlə dövlət qurumlarına başqa yerə köçürülmələri, məsələnin həll edilməsi ilə bağlı müraciət etsələr də səslərinə səs verən tapılmayıb. Qanunla 500 metr məsafədə nə qədər varsa buruq ərazisində evlər, hamısı söküləsidir də, eləmi xanım? İndi bizdə də qaranlıq qalan bir şeydir ki, niyə bir evi gəlib sökürlər, amma ətrafını nəzərə almırlar. Deyirlər ki, qanunsuz ərazi yaddan çıxıb, biri deyir yaddan, xeyriyyatdan çıxmayıb. Biz qazı, işığı, suyu hamısını ödəyirik. Biz dövlət bizim bizdə yadımızdadır, biz də dövlətin yadındayıq. Hari ayağımızı basırıq, neftə girik. Hari basırıq, paltığa girik. Belə yaşamaq olmaz qadan. Biz də Azərbaycan millətiyik. Biz xaricdən gəlməmişik ki, deyəsiniz, burada yaşamaq olar. Məsələ ilə bağlı nə Sabunçu rayon icra hakimiyyətindən, nə də Sokardan ünvanladığımız sorğuya cavab verilib. Buruqlar işləyir, neft çıxarılır, ətrafında yaşayanların həyat şəraitində isə heç nə dəyişmir. Sakinlər bir gün neftin qoxusundan yox, mənfəətindən də onlara pay düşüb bu yerlərdən gedəcəklərinə ümid edirlər.